Так, я служу, Xəbarovsk vilayətində səfərbərliklə orduya çağrılanların qarşısında çıxış edən hərbiçi onların ölümə göndərildiyini etiraf edib. Bu da çağırışçıların qohumları arasında narazılığa səbəb olub. Onlar hərbiçini təhqir edərək özünə ölümə getməyə təklif ediblər. Стоит на убой, Максим, а там уходишь. На убой он там пошел. Иди на убой сам. Стоит убойщик, блядь.